Yox, mən Bakıda yaşayıram. Hadisədən necə xəbər tutdunuz? Yanğın hadisəsindən. Ya ilk... Yəni, 10 yaşlı qızcığazın qətlindən, qardaşınızın itham olmasından... Baxın, belə bir söz deyim sizə. Biz ayın 6-sı günü yanğın baş verib, bildiyimə görə. Yəni, biz orada artıq kənd sakinləri, hamımız o kənddə yaşadığımız üçün aydın məsələdə ona bütün kənd sakinləri eşitdi ki, filan yerdə artıq Nərmin tapılıb. Bu, bizə çox sevindirici hal oldu ki, Nərmin tapılıb. Amma yanğın hadisəsi çox dəhşətli bir hadisə oldu ki, bu necə olub? Çox ağır bir proses oldu. Bu müddət ərzində, bildiyimə görə, orada demək, qardaşım çölə çıxıb siqaret çəkmək üçün və orada hadisə yanğını görüb və yaxınlaşıb yanğına və sonra isə qonşuları çağırıb ki, burada belə bir hadisə baş verib. Məlumatımıza görə həmin gün ərzində qardaşım yas yerində, Gəncədə yas yerində olub, həmin gün qardaşım yas yerində gedibdi və saat 2-3 radələrinə gəlib, atam özü deyir ki, yanımızdakı otaqda yatıb və sonra da yatandan sonra axşam tərəfləri çıxıb çölə siqaret çəkməyə belə bir və ondan sonra da bu hadisə baş verdiyini görüb. O da qonum-qonşuya məlumat verib. Aha. Sonra proses necə oldu? Qardaşınızı atanız deyib ki, müsahibəsində qardaşınıza apardılar dindirməyə və müstəntiq onu əmin edib ki, narahat olma, sadəcə olaraq dindirib buraxacaq. Bəli, demək. Apardığı gündən qardaşınız geri evə qayıtmayıb. Bəli, bax, belə bir şey. Demək, orada qardaşım həmin günü yanğın hadisəsini belə bir mən ayın 10-u kəndə getdim. 10-u vaxtlar idi səhvləmək. Keçən həftənin 5-ci günü idi. Kəndə getdim. Orada hadisədə mən özüm də maraqlandım, necə olub. Dedilər ki, qardaşım, ilk dəfə qonşumuz Nazimlə şəxsən söhbətlədik. Biz Nazimi çağırdı ki, Nazim, necə olub bu hadisə? Nazim əmi dedi ki, belə bir şey olub ki, ilkin gəldi, çox təlatimli halda. Nazim əmi orada meyit, yanğın, belə bir şeylər danışdı. Çox təyəcanlı bir şəkildə dedi. Və biz gəldik, dedim, ola bilməz bu meyit olsun. Yəqin ki, bu başqa bir heyvan meyitizad ola bilər. Gəldim, deyir, gördüm ki, həqiqətən orada uşaq yanır. Və dərhal biz Murad var, əmimiz oğlu, onu çağırdıq qonşuluqda və üçü orada artıq meyidi söndürməyə başlayıblar. Və orada belə bir söhbət dedib ki, Nazimin dediyinə görə, ilkin dedi, çəkinmi bunu bir hadisə kimi? Deyir, biz dedik ki, bəli, çək. Çək, qoy özümüzü sübut üçün çək bunu. Belə bir hadisənin bu cür olubdur. Sonra polisə məlumat veriblər. Polis gəlib, polisə ilk kim şəxs görüb deyib, qardaşım deyib ki, mən görmüşəm, belə bir şey olub. Və onu təfərrüfatlarla danışıb orada və həmin vaxtdan da qardaşım polis şöbəsinə aparıblar. Nərmin anası deyib ki, Nərmin bir neçə dəfə ilkinin əlindən qaça bilib. Ancaq anamızın köməyi ilə təzədən onu evə sala bilib və dəfələrlə fakir salıb aparıb əlindən Nərmin üçün. Barədə nə deyirlərsiniz? Siz nə düşünürsünüz? Özünüz bir vətəndaş kimi düşünün. Bu mümkündürmü? Bu mümkündürmü ki, belə bir hal baş versin? Mən bilmirəm, Nərmin anası niyə belə deyir, nə həyacana düşür, nədən qorxur, nədən çəkinir. Son 2 gündə artıq hadisələr baş verir, bilirsiniz ki, ev istəyib. Özü bilər, bilmirəm, nə niyyətlə istəyir, bu işin dalında kimlər durur, kim onu öyrədir, ya özümü belə eləyir onu. Bunu bir Allah bilir, bir özü bilir, bir də orta kimlər varsa onlar bilir. Yəni, bu, əgər bu, baxın, mən deyə bilmərəm, bu, necə məntiqə sığan bir şeydir ki, hardan aldı pambirsi? Yaxşı, belə bir sual verim, hardan aldı pambirsi? Kimdən aldı? Kim gördü? Hansı cinayətə kim şərik ola bilər? Əgər şərik olan insan düşünün, vaxtında niyə deyib bu cinayətin qarşısını alınırdıq? Yaxşı, vaxtında bu cinayəti deməyən insan indi necə oldu, dedi. Düşünün də bunlar necə ola bilər, bu mümkündürmü? Mən orada elə, gəlin ora köklənək. Niyə o elə deyir? Axı, nə üçün? Burada marağı nədir o insanın? Baxın, bu bir insanın evladı qətlə yetirilib və ağır şəkildə, çox ağır şəkildə. Bu haradan, hara düşünür? Nəyi düşünür? Evimi düşünür? Niyə düşünür? Qonşumu gör. Bu, bilirsiniz, artıq mən başa düşürəm. Mən düşüncəm burada bir nəsə mesajlar verilir burada. Burada nəsə mesajlar verilir. Bilmirəm, nə mesajlar verilir. Mən bilmirəm, Allah bilir. Böhtan atmaq çox ağır bir şeydir. Böhtan artıq özümüz görürük, nə olan şeydir. Kiməsə böhtan ata bilmərəm, mən bilmirəm kimin əli var bu işlərdə, amma... Nə kimi fərziyələriniz var? Tamam, böhtan deməyək, fərziyələr. Mən bilirəm ki, mən bir dənə bildiyim, istədiyim Şərifə atasına, şəxsən onun atasına müraciət edirəm. Qardaşım Şərif,
O bizim balamızdır. Çox ağır şəkildə, çox ağır şəkildə bu üzə çıxıb. Allah şahiddir, dəfələrlə bütün kənd sakinləri deyir, tapılsın, qurban deyiləcək. Çünki bu kənd hamı bir kənddir, bir elobadır. Əgər o cinayət gəlin tapılmasını istəyiriksə, gəlin həqiqəti deyək. Hamımız həqiqət deyək ortaya, nə bilirsə onu deyək. Maraqlarımızın dalından qaçmayaq, həqiqəti deyək. Deyək ortaya nələr var, nələr var, hamısını çıxarsın desin, kim nə bilirsə, təzyiqlər olursa o tərəflər təzyiqləri desinlər. Ev məsələsində kənddə belə bir şaya gəzdi ki, ondan əvvəl onlara deyiblər ki, sizə ev də verəcək, iş də verəcək. Niyə? Bilmirəm. Sakitliyi üçün, hətta dəfələrlə bizim qonşudan da gediblər ki, bu məsələni, baxın, ilk vaxtlarda bu yaxınlaşmışlar bizim ailə üzvlərindən də onlara. Onlar deyiblər ki, biz vaxtında dedikmi ki, gəlin meydi basılmasına qoymayaq, istintaqa geçsin, heç kim dillənmədi. İndi gedin öz məsələnizi özünüz həlləyin, bizə yaxınlaşmayın. Bu məsələlərə bizim üçün çətindirsə kömək eləmək. Bunu kim deyiblər, mi girər? Bunu bizdən yaxınlaşıb deyiləndə ki, bizim yaxınlarımızdan, qohum əqrəbədən, ailə üzvlərindən yaxınlaşıb ki, bilirsiniz ki, bu mümkün deyil ki, biz bunu eləyə bilək. Orada belə bir deyiblər ki, onların valideynlərindən mi deyim, ailə üzvlərindən, böyle bir şey var. Siz deyirsiniz ki, mən bilmirəm, göndərmədən dəfn olunub, nə dəfn olunub. Bunu yaxşı olar ki, rəsmi açıqlama olsun. Yəqin ki, olacaq da. Ola bilməz ki, bu boyda hadisədə. Rəsmi açıqlama var. Rəsmi açıqlamada deyir ki, Nərmin yandırılmamışdan 4 gün əvvəl ölüb, ölüm səbəbi də başından aldığı zərbə olub. Ancaq bir fakt sual altında qalıb ki, onun zorlanıb-zorlanmaması o sual altındadır. Bir çox təsdiqlənməyib. Baxın, bəli, dedilər ki, İstintak vaxt dedilər ki, bu meyid 3-4 gün qabaq öldürüb. Müəyyən bir neçə gün qabaq öldürüb. 2 gün, 3 gün, 4 gün qabaq öldürüb. Amma ilkinin qapalı məhkəməsində ifadəsində deyir ki, güya həmin gün öldürüb. Bunlar bir gün tutmayan faktlardır. Nəinki bir çox faktlar var ki, bu da üstə düşmür. Düşmür üstə. Baxın, bütün dediyim kimi, baxın, meyidin iyinin gəlməməyin səbəblərindən də bir siz də düşünün, o deyilmi meyid əvvəl öldürüb, yandırılıb. Bura bir məntiq gəlmir mi insanın ağlına? Meydin niyə iyi gəlmir yandıranda? Meyid ora necə gəlmir? Bunu bilsəydik, zaten cinayətkar açıb deyərdik. Yəni, sizin əlinizdə olan məhkəmə qətnaməsində ona bağlı məsələ yazı var mı? Var, bu məhkəmənin qətnaməsində görə göyə başına daşına vurulub, o tərəfə gətirib, sonra orada yandırılıb. Sadəcə, qısa reportajdan belə yazılıb, qısa hissələrlə. Hansı vasitə ilə gətirilib? Heç bir vasitə yoxdur. Heç bir vasitə yazılmıyor. Heç bir vasitə yazılmıyor. Qardaşımın o evdə uşaq saxlamasını, bu mümkün olan bir şey deyil. Bu, bizi heç cür inandırıcı gəlmir. O ev çox soyuq. Bir gedisəz, baxsaz, görərsiniz o evi. Ancaq orada yayda qalmaq mümkündür. Heç bir kommunal tələbləri ödəmir. Heç bir yaşayışa uyğun deyil qış mövsüm üçün. Orada çox soyuq olur, çox soyuq. Necə oldu? Bunun deyirlər, ağzını skoçdan bağlayıb. Və bunun ağzını skoçdan bağlayıb, bu soyuqda bu xəstələnmədi mi? Bunun burnu tutulmadı mı? Bu ölmədi mi? Bu Nərmin bizim də balamızdır. Bu çox böyük cinayətdir. Bu cinayəti kim eləyibsə, biz onu istəyirik ki, düzgün şəkildə araşdırılsın, tapılsın və cəzasına ən ağır şəkildə, konstitusiyada ən ağır şəkildə cəzasına layiq olsun, tapılsın və ən ağır şəkildə cəzasını çəksin. Qardaşınızın psixoloji problemləri olduğu deyilir. Qardaşımın psixoloji problemləri, onunla söhbət eləsəz, siz görərsiniz onu. O sakit təbiətli, zəif bir insandır. O təsərrüfatla məşğul olurdu. Düşünün, bir söz deyim sizə. Qardaşımın psixoloji problemləri deyirlər. Əgər bunun psixoloji problemləri varsa, atam xəstəlindən sonra bütün xeyrə şəra gedir. Necə gedə bilər? Baxın, qonşu kənddə toy olubdur. Bunun siyahısını o yazıbdır. Siz düşünün, o siyahını yaza bilər. Hətta Allah şahiddir ki, belə bir söz deyirlər orada, toyda sonunda, toy qutarandan sonra pul təhvil edir ki, 100 manat fərq yaranıb. O 100 manat fərqin də təzən deyib, ola bilməz, yenə sahiblər və orada hesabda səhv olduğunu göstərir və 100 manat da verib. Və bu belə bir insan, bu müddət ərzində bu həyəcanı yaşayan insan, bu prosesi eləyən insan bu şeyləri eləyə bilərmi? Deyə bilərmi ki, mən siyah, onda deyər mən siyah yazmağa getmirəm. O boyda toy məclisinə aparmağa siyah yazmağa gedərmi sizcə? Sizcə bu məntiqə uyğun bir şeydir mi? Və həmin gündə dediyim kimi yas yerindən gəlib Gəncədən. Və bunu bütün qonşularla bərabər yas yerinə gedib ki, atamın əmisi qızının, əmisi oğlunun qızı rəhmətə gedib Gəncədə, orada yas yerindən gəlib. Yox, elə bir şeylə rastlaşmamışam, mən bilmirəm o barədə. Mən bilən olmayıb, amma kənddə xeyir şər işinə o gedibdir. Kənddə bütün xeyirimizə, şərimizə yarayıb. Atanız deyib ki, sizin ailənizə, qardaşınıza
qardaşınıza polis tərəfindən baskı olunur? Bəli, mən kəndə gedəndə bunu dəfələrlə, mən dediyim kimi gördüm ki, çox sıxıcı bir durumdur orada, çox sıxıcı bir durum. Bizim evimizin qabağında polislər gözləyir. Heç kim kənd camaatını qoymur. Kənd camaatı dərimizə şərik olmaq üçün gəlirlər. Heç kimi qoymurlar, dağıdırlar. Hətta bildiyimə görə qızımız Nərminin də valideynlərinin tərəfindən onların evlərinə də polis qoyulur, getməsinlər. Biz soruşana deyirlər ki, arada münaqişə ola bilər. Amma Allah şahiddir ki, bunu kənd təsdiqləyə bilər ki, belə bir şey mümkün deyil. Yəni mən dəfələrlə Şərifin özündən də yoldaşlar gedib gəlirdi. O deyir ki, biz inanmırıq ki, kim bunu eləyə bilər. Bunu dəfələrlə Şərifin özü deyib. Yəni düşünün, hətta belə bir şey də deyirlər ki, biz dedik ki, ehtiyac yoxdur da, bizim burada bir problem yoxdur axı, bizi heç bir təzyiq göstərmirlər. Deyirlər ki, dəfələrlə gəlib güya ki, yoldan qaytarmışıq. Mən buradan səslənirəm Nərminin valideynlərinə, onun nənəsinə. Belə bir şey eləmişsinizmi? Bizim üstümüzə üsyana gəlmişsinizmi? Bunu bir şahiyyə kimi çıxardılar, belə bir şeylər olmuyor bax. Güya ki, keçən dəfə mən oxuyuram, dünən idi, səhv eləmirəmsə, açıqlamada, buradan hansısa bir kanaldan çəkiliş edib, güya bizim evə qoymurlar və deyirlər ki, kənd camaat basqına gəlib. Mən buradan səslənirəm kənd camaatına. Hamı bizi tanıyır. Rəylərinizi bildirin. Bizim kənddə, bizim üsyana gələn bir şəxs varmı? Desin ki, var. Mən üsyana gəlib. Belə bir şey yoxdur. Yoxdur. Hamısı bunların uydurmadır. Hamısı uydurmadır. Allah şahiddir ki, uydurmadır. Niyə görə məsələn, onda hədəf sizin ailə seçildi? İnanın ki, bugünə kimi hələ bir-biri, ümumiyyətlə, nəyin ki belə bir, adi bir məsələdə bir, yüngül bir məsələdə belə bir adını sallanmayıb. Bu məsələ bizi aşır. Bu məsələ bizi aşır, bununla biz cavab tapa bilmirik. Nərminin bacısı mətbuatda balaca, qısaca bir müsahibəsi getmişdi ki, bacısı itən günü, o kətdə bir dənə tanımadığı, yad bir maşın görür və içində iki dənə kişi olur. Eşitmiş ki, onda bəli, onu da eşitmiş ki. Və ona da təklif edib ki, gəl sənə istədiyin yerə. Aparım. O da deyib ki, mən qorxuram və qorxu və bilmirim maşına. Ancaq sonradan bu ehtimallar hamısı göz ardına alındı. Heç kəs o nə maşından danışır, nə kətdə olan yad kişilərdən danışır. Ümumiyyətlə, belə bir şey siz eşitmişsiniz. Bəli, eşitmişik. Yad insanlar gəlsin. Bəli, belə bir şey eşitmişik. Hətta dəfələrlə onu dedilər ki, dəfələrlə sarı maşın olub, sarı rəngdə bir maşın olub, belə bir şey dedilər ki, gəlib uşağa yaxınlaşıb, gəlin sizə aparım, belə bir şeylər. Bütün kənd camaat danışır və bu faktı bu həmin 47 gün ərzində polislərə çox güman ki, məlumat verilib. Ola bilməz ki, polislərə bir məlumat verilməsin. Amma araşdırılmasının nə yerdə olduğunu mənim məlumatım yoxdur. Necə araşdırıblar, araşdırmayıblar, üstdən keçiblər, bu barədə mənim heç bir məlumatım yoxdur. Sadəcə, bəli, istəyirəm deyirlər, belə bir fakt olub ki, belə bir... Hətta yanğın günü də belə bir şey dedilər ki, yanğın günü orada küçənin ayağında həmin maşın nömrəsi də götürülüb, verilib polisə. Maşın gəlib, həmin şəxslər olub və orada onun nömrəsi də götürüb, verilib polisə. Bunu da bir... Ümumiyyətlə, polis tərəfindən bizə heç bir açıqlama olunmur. Heç bir açıqlama olunmur. Necə olur proses, necə olur? Məhkəmənin qətnaməsini şəxsən mən özüm götürmüşəm ki, sinəfə. İlkin qapalı məhkəmənin qətnaməsini mən apellyasiya məhkəməsinə vermişik. Bunu biz çox ağır prosesdir. Bu, inanın ki, danışdıqca adam birdən sanki elə bir yuxunun içindən birdən ayılırsan, belə bir şey necə olubdur, nətər olub bizim başımıza gəlib bu. Bu hadisə niyə kökləndi bizə? Allah şahiddir, heç bir şeyin məlumatımız yoxdur. Nərminin anası mətbuatda açıqlama verir ki, bəs Bakıda bizə ev verin, çünki biz artıq burada yaşamaqdan qorxuruq. Baxın, belə bir fakt, ondan açıqlamadan qabaq, inanın Allaha, belə bir şey deyil. Yəni, bir şeyə toxunmaq istəyirəm. Bax, Tovuza yaşamaqdan qorxub, əgər ilkin cinayəti törədibsə, bunu həbs edəcəklər. Bəli. Həbsdə qalacaq və qorxmalı olduğu bir nüansı olmayacaq. Baxın, bu hadisədə qorxmalı şəxs bizik. Əgər bu baskı olaraq biz bu cinayəti mənim qardaşım ilkin eləyibsə, bu qorxmalı biz kənddən çıxmalıyıq, onlar deyil. Əgər bunu bu hadisəni ilkin eləyibsə, biz kənddən çıxmalıyıq, elə deyilmi? Bugün biz çox ağır da olsa və buna səbirlə dözürük, Allahdan göydə ucu Allah olmaq şərtində bu düyünün açılmasını istəyirik. Yəni, bu, mən bilmirəm o tərəfdə necə, niyə elə deyib, ona kim vəd verib, niyə vəd verib, vəd veriblərmi? Mən bilmirəm, bunu biz əvvəldən bundan qabaq deyilib ki, onlara iş də veriləcək, ev də veriləcək kənddə. Yəni, rayonda. Valla, kənddə bu şeylər çox yayılır. Kəndə getsəz, siz o hadisə yerinə getsəz, dindirsəz insanları, sakitsə, çəkilib buraqlara, çox şeyin şahidi olacaqsınız. O halları çox görəcəksiniz. Təzəlikçə getmişsiniz kəndə?
Mən keçən həftənin 5-ci səhv eləməsə ayın 10-una günə düşürdü. Ona qədər mən tez-tez əlaqə saxlayırdım ki, necə olur, qardaşım tutub apardılar illər. Bizə deyirlər ki, bu yüksək səviyyədədir, ona görə narahat olma, necədirsə var, qayda qanundan buraxacaqlar, istintaq gedir. Demək, ayın səhv eləməsə 8-i ya 9-u mən ola bilsin səhv eləyə bilərəm, 8-i 9-u gəlib evimizi yoxlayıblar hər yerinə. Aha, hər yerinə. Proses demək gəlib hər yer, həmin hər yeri yoxlayıblar. Şübhəli yer kimi otaq düşünüblər ki, bu otaq oluna bilər. Hansı ki, indiki adı hallanan otaq, bəli. Bizim ikinci mərtəbədə olan, ikinci mərtəbə o soyuq şəraitsiz otaq. Və bu ikinci mərtəbə dediyiniz çarbaqdır, yəni birinci mərtəbə və üçüncü çarbaq. Yox, yox, var. İndi yaşadığımız yerdə ikinci mərtəbə. Orada bizim həyətə girərkən sağda bir evimiz var. Onu atam biz solda isə dədə-baba yurdu bizim. Babamdan qalan bir yurt var, o iki yerə bölünüb. İki yerə bölünüb və bizə yuxarıki evdə bir otaq, bir aynəvət belə bir yer düşüb, orada meyvə deposu saxlayırıq. Aşağıki evdə bir kuxna, yəni yenə də taxıl depomuz var, bir də ki, kuxna bir otaq var, ərzaqların cığılığının otaq. Belə bir yer düşüb. Bir haradasa 20 il bundan qabaq, 20 bəlkə də çox olar. Atam bu evi tikdi ki, orada biz 6 uşaq olmuşuq, 3 bacı, 3 qardaş, hamımız da ziyalıyıq. Orada ev tikdi və əlbəttə ki, orada sığışa bilməz bir otağa və atam orada yeni sağ tərəfdə bir ev tikdi və orada biz orkaşda. Demək, axtarıblar evimizi, ev sakinlərinin şahid iştirakı ilə. Mən bilmirəm, orada heç bizə açıqlama vermirlər, heç bir uyğunsuzluğun olmadığını deyiblər. Sadəcə, yuxarıda divarda iki dənə qan ləkəsi tapılıb. O da çox güman ki, ağcaqanad ləkəsi olub. Bilmirəm artıq necə olub. Pərdədə deyirlər ki, pərdədə bir dənə bir nöqtə qan ləkəsi tapılıb. Belə bir şey deyirlər. Sonra isə həmin günün gecəsi, səhv eləmirəmsə həmin günün gecəsi. Valideynlərim yatarkən gəliblər yuxarı həmin evi alt üst deyirlər. Qonşumuzdan da perinoskoda götürüblər. Ki, işıq çəkiblər, nə inib bilmirəm. Bu halın necə baş verdiyini bilmirəm. Həmin gecə təmiz evin alt üstünü dağıdıblar. Gecə ilə evimizə girəndən sonra sabah günü bütün ailə üzvlərinin saat təxminən 11-12 radələr olub da, bu səhvləməsə belə vaxtlar olub. Səhər günün birinci yarısında ailə üzvlərimizin hər birini bloka alınıb, ev çıxarılıb oradan, hər birini çıxarılıb ki, siz gəlməyin. Görürüm, çox narahatlar ki, bizi niyə çıxardılar evdən və orada belə bir söz dedilər ki, qardaşın sizi görmək istəmir, belə bir söz dedilər ki, amma biz buna inanmırıq ki, elə bir şey olsun. Yəni, orada bizim bütün hamısını evdən çıxartdılar, hamımızı. Sonra orada əmim qalıb, qardaşım qalmışdı. Onu da... Qardaşınız kim, ilkin? Ortancıl qardaşım, yox. Ortancıl qardaşım, Bəhruz. O evdə yaşamır, o kəndin ayağında yaşayır, ayrılıb, ailəli də ayrılıb. Onu da əmimlə bərabər orada olubdu, əmimlə ikisi də. Onu da rayona çağırıblar ki, rayondan çağırırlar polis şöbəsindən, gedib rayona polis şöbəsinə və orada çəkiliş aparıblar. Və deyirlər ki, qardaşım ilkin, böyük qardaşım ilkin də gəlib ora, bəli, onu da gətiriblər və onunla bərabər çəkiliş aparırlar. Çəkilişin məzmunu da məlum deyil bizə. Sadəcə mən məktəbənin qətnaməsini oxuyandan sonra məzmun məlum olur. Mənə çatmıyor bir şey olur. Çəkiliş aparılsa da, sizin ailə üzvlərinizin hər əsini bir tərəfə dağılsa da, kənd cəmatından heç kəs yoxdur, bəli? Blok alınmışdı. Orada əməlli başlı blok alınmış. Deyirlər, konkret blok alınıb, heç kimi yaxın bıraxmırlar ora. Ola bilər, mən bilmirəm bu tərəfdən, qaydamızda var bəlkə, məhkəmənin qətnaməsi var deyirlər. O qətnaməni də heç biriniz görməmişik, heç biriniz o qətnaməni görməmişik. Mən düşünürəm ki, qətnamə olsa belə bizə göstərməkdirlər onu. Valideynlərimə göstərməkdirlər, ev ailə üzvlərinə göstərməkdirlər ki, qətnamə əsasında gəlin, siz də şahidliyin, axtarış gedirik. Bilmirəm, o tərəfin bəlkə də belə olmalıdır, bəlkə də belə olmalıdır. Hadisə belə olub ki, həmin gecə evimizə giriblər və alt üst ediblər evimizə. Hal-hazırda atam, anam, bacım, qardaşım evdə yaşayır. Və görərsiniz ki, mən bir qardaş kimi, Azərbaycan Respublikasının vətəndaşı kimi, mən istəyirəm o cinayətkar tapılsın və cəzasını ağır şəkildə görsün. Qardaşım olsa belə, ağır şəkildə, ən konstitusiyanın ən ağır şəkildə cəzalandırılsın. Amma bəlkə o deyilsə, bu o idi günah, bu idi böhtan, bəlkə o deyil. Biz də bilirik ki, o deyil, inanmırıq ki, o da mümkün deyil olsun. Çünki əlimizdə yetərincə faktlar var, yetərincə faktlar var. Faktlarınızı təqdim eləmişsiniz mi? Hər zaman, elə ola bilərim, hər zaman təqdim olunur. Nə reaksiya verirlər faktlar? O tərəfdən bizə heç bir açıqlama verilmir. Bəs
Heç bir açıqlama verilmir, heç bir. Sadə deyirlər, yaxşı olacaq, burada narahat olmayın, araşdırma gedir, günahsız olsa üzr istəyib buraxılacaqsınız. Sadə bu gün də bunu deyirlər. Məhkəmənin qətnaməsini götürənə qədər mən bilmirdim ki, nə olub, nə var, nə yox. Görüşmək imkanınızdan? Yox, yox. Biz ümumiyyətlə bu prosesləri necə baş verdiyini bilmirdik. Biz vəkil tutmuşuq. Demək, vəkili tutmağın da yolunu bizə deyirlər ki, vəkil tutmalısınız, özünüz vəkil tutun. Biz vəkil tutduq, apellyasiya məhkəməsinə verdik. 23-də apellyasiya məhkəməsi olmalıdır, Gəncədə təzdən qardaşım gəstiriləcək ilkin təzdən. Bakıya göndərilib, bildiyimizə görə ilkin qardaşım Bakıya göndərilib, yenidən apellyasiya məhkəməsinə qaytarılacaq. Və biz Bakıda da qardaşımla görüşmək üçün istəyirdik ki, burada da bir vəkil tutduq ki, burada Bakıda dedilər Kürdəxanadadır, yaxınlaşsın, ilkin bir hal əhvalını baxsın, görsün necədir, bir danışsın onunla vəziyyət nə yerdədir. Bu barədə dediyim kimi, biz bu sahədə heç bir təcrübəmiz yoxdur, ona görə biz bilmirik nə var, nə yox. Baxın, belə bir şey var, ilkin hadisə günü, hadisə olan günü, orada ayın 6-dan ilkin aparıblar hadisə olan günü. Amma məhkəmənin qətnaməsində deyilir ki, ayın 10-dan istintaqa cəlb olunur. Yəni, 4 gün müddətində orada göstərilmiş. Və necə oldu ki, bu... Bilmirəm, necə oldu ki, bu 4 gün müddətində nə oldu, nə baş verdi ilkin 4 gündən sonra bunu boynuna aldı? Sizcə nə olabilər? Heç bir məlumatımız yoxdur. Heç bir məlumatımız yoxdur, nə ola bilər, təzyiqlər olub ona, bilmirəm, təzyiqlər olub, bilmirəm, orada ona əziyyət veriblər, necə olub, bilmirəm. Onu artıq siz də düşünün. Bir vətəndaş kimi siz də düşünün, necə ola bilər? Və onun yanına gələn şəxslər var, hər dəfə istintaqa cəlb olunub getirdi qonşulardan, oradan. Hər dəfə deyirdi, deyin valideynlər, mən narahat olmasın, hər şey yaxşıdır, mən buradayam, mən hər şey sübuta yetirir mən. Dindirilməyə başqa kimlər çağırılır? Sən Nazim dindirilməyə çağırılır? Yəqin çox şüman ki, çağırılır. Çox. Çağırılıb, belə bir şey oldu. Yaxın, Nazim iki dəfə mən kəndə gedəndən sonra çağırdıq. Nazim, daha doğrusu özü gəldi, Nazim bizə gəlmişdi. Vəziyyətlə bağlı, yəni o da bizim dərdimizə şərik olmaq üçün gəldi. Orada biz ona sual verdik ki, Nazim, bu hadisə necə olub? Dediyim kimi, bayaq dedim sizə, o vəziyyəti dedi ki, bu cür olub, bu cür olub. Yəni, gəldi ilkin çox narahat şəkildə ki, bəs belə bir şey olub. Mən də çıxdım, baxdım, meyid olduğunu gördük, əmmə oğlunu çağırdı. Və bu hadisə bayaq danışdım. Mən soruşuram, Nazim əmmə, bəs bu başqa nə olub? Başqa nə var, nə yox? Deyir ki, orada çəkilişlə bağlı. Orada yazılıb çəkilişlə bağlı ilkin video çəkib. Çəkilişin Nazim, orada Nazim, ilkin, bir də Murad olub, üç olub. Üçü də təsdiqləyirlər ki, çəkilişi dedik çəkin. Çəkin ki, əlinizi sübut üçün polisə təqdim edək bunu. Bu şəkildə çəkilişin, hadisənin çəkiliş vəziyyəti də bu cür olub. Hətta Nazim deyir, orada mənə deyirlər ki, sənin səsin də düşüb ora. Nazim, qonşumuz Nazim, şəxsən bizdə camat da var orada hamı. O da deyir ki... O video hardadır? Bilmirəm, o video yəqin ki, çox şüman ki, ilkin telefondadır. İlkin telefonda sizin yəqin, çox şüman ki, oradadır. Yəni, orada başqa bir yerdə ola bilməz ilkin telefon. İlkin elə oradan da, bildiyimə görə oradan da aparılıb səhvləməmsə, bilmirəm oradan. Elə oradan da gəlib polislər baxıb, soruşub aparılıb. Aydın, başqa kimlər dindirilir kəndə? Başqa... Olmamış olmaz, yəqin ki, olar. İlkin həmin gün aparılıb, elə hadisə günü. Əvvəldən... Nərmin itkin düşən günlər, hər halda polislər axtarışlar. Yox, bu barədə mənim məlumatım yoxdur. Mən, ümumiyyətlə, o müddət ərzində kənddə olmamışam, xəbərim yoxdur. Çox güman ki, aparırlar. Ola bilməz ki, aparılmasın. Bəlkə də indi onu artıq heç bu barədə soruşmamışıq da, soruşmaq lazımdır ki, aparılıbmı, aparılmayıbmı, soru sual olunubmı. Mən başda cənab prezident olmaqla Azərbaycan xalqına səslənirəm. Baxın, son dövrlərdə görürsünüz ki, müəyyən təlatimlər çıxır ortaya. Çox şayələr gəlir. Mən də çox şeylər eşitmişəm kənddə ki, cinayət başqa cür olub, başqa cür eləyirlər. Nəlim, kimsə deyir, bu başqa tərəfdən ola bilər. Hərə bir versiya deyil, cürbə-cür versiyalar söylənir, cürbə-cür versiyalar. Amma bu əsas fakt deyil axı bunlar. Amma bizim özümüzün, gəldiyimiz qənaətimiz, bizim əlimizdə olan faktlar, atam həmin evə çıxıb, həmin evə, yer gəlmişkən onu deyim, mən atam özü ifadəsində də deyir, özü də Allah şahiddir ki, deyir, mən o evə çıxıb, bizim aşağıda ağac dəzgahımız var, orada atam boş vaxtlarında hərdən asta-asta məşğul olur. 10-15 gün bundan qabaq artıq özüm yaxşı hissəliyirdim. Çıxmışdım ora toku qoşmağa, həmin o tokun biri də oradan gəlir. 3% ilə işlədiyi üçün
Hər otaqlarda 1% olub bizdə. O evdə dədə baba yurdundan gəlib, əmimgillə gələn evdən olub, fazla 1 lira qoşmağa çıxmışam deyir. Necə oldu ki, onu atam görmədi? Yaşlı insan, 34 təvəllüdlü insan. Ya gördü, gizlətdim, siz də düşünürsünüz. Elə bir şey ola bilərmi? Necə məntiqə çıxan bir şeydir? Bu, belə bir şey ola bilərmi? Anam orada, Allah şahid deyir, palazlarınızı çırpmağa düşürmüşəm. Döşəklər yığılanda, bəzən bilirsiniz, kənddə yerində qalanda, orada döşəklər yığılanda iyi verir. Döşək salınıb, çırpılıb, qaytarılıb, qoyulub yerə. Siz də bunu anam görməyə bilməzdim bunu. Orada bizim meyvə depomuz var, qozumuz var. Onu hərdən kənd yerində satmaq üçün götürülüb, aparılıb. Görməyə bilməzdim bunu. Nərmin ailəsi ilə kontakta keçmişsiniz? Qoymurlar bizi heç kimə kontakta keçməyə. Polislər icazə vermir. Biz dəfələrlə mən özüm də atama dedim ki, ata bir axsaqqal kimi, əmin də geçsin. Yəni, bir danışın onlarla da. Dedilər, icazə vermirlər heç kimə. Atanın səhərcəsində demişdi ki, oğluma istintak vaxtı, dindirilmə vaxtı daha doğrusu təziklər olur, döyülür. İşgəncə verilir və zorla onun boynuna qoyulur. O da itiraf edir. Bunu ümumiyyətlə tək atam yox, demək olar, beynə qənaətə gəlməyə bizə düşündürür. Çünki, düşünün, ayın 6-sı 20 gün gecəsindən aparılan insan bizi yanına buraxılmır. Heç bir əsas sübut olmadan. İstintakın dediyinə görə orada ayın 10-u aparılıb və bilmirəm, məhkəmənin qarına görə səhvləməmsə, orada artıq qapalı məhkəmədə 10-una qədər bu deyilib. Yəni, düşünün, 6-sından aparılan insan 10-una qədər orada alıb və bu sənədlərdə göstərilmir. Yaxşı, deyək ki, belə olmalıdır. Bilmirik də, bəlkə də belə olmalıdır. Yəni, necə oldu ki, bu günlər ərzində ilkini söylətmədi və ilkini demədi ki, deyəsə deyərdi, elə vaxtında mən eləmişim. Siz özü də düşünün, bir vətəndaş kimi düşünün, necə oldu ki, ayın 10-u 11-i gündən sonra ilkin dedi ki, bu prosesi mən eləmişəm, o günlər ərzində demədi. Həmən kənddə olanda da deyirlər ki, biraz dediyim kimi də, əmim orada ilk dəfə danışmışdı ki, olmaz belə şeylər, bu qeyri, biz prezidentə çıxacaq, orada ona təzik elədilər. Qardaşıma... Mən orada olmamışam həmin günü, həmin hadisə günü, amma sonrakı günləri orada olan müddətdə işitirəm ki, bəli, artıq təzik göstərirlər ki, olmaz, sakit durun, yerinizdə oturun. Kim deyir bunu? Polis, polis tərəfindən, polis tərəfindən faktik olaraq, hətta bacımın orada ifadəsi də var, görürsünüz də, bacımın ifadəsi də var orada, bacımın yazı ilə bağlı. Bacımı orada konkret şəkildə bacıma deyilib ki, sakit dur, sənə də apararıq. Bacıma göstəriblər, bacım deyil, qardaşımın xəti deyildi. Onu nə var idi o yazıda, oxuyub? Yox, yox, elə bir şey. Orada güya ilkin bir plan cızıb və öz xətlərlə yazıb. Belə bir şeydi. Nə plan cızıb? Elə də ki, özlərini apardılar. Onu da özlərinə götürdü apardılar. Bacıma göstəriblər ki, görürsən, qardaşının xəttidir. Bacım xəttimin, qardaşımın xəttini indi, əgər kəndə gedəcək olsanız, onun yazıları yayın kənddə var, görəcəksiniz. Çox səliqəli, çox muncuq kimi bir yazıcı var. Onun xəttini tanımaq mümkün deyil. Mümkün deyil də. Yəni, elə bir xətt analoqu demək olar ki, yox kimidir. Kənd cəmatınız deyir ki, meyit əvvəlcədən yandırılır. Yəni, bu qənaətə gəlib, bəli. Sonra gətirib həyətdə qoyub, bir də yandırılır. Bu qənaətə gəlir ki, bəli, artıq orada bir də yandırılır. Təkrar, bu qurulma işi olduğu üçün düşünür ki, bəli, əvvəl Nazim əmin dediyinə görə ki, ilk görən şahidlər olar olduğu üçün meyitin qarın səsi ancaq yanıbsa və meyitdən iyi gəlmirsə, özü düşünür, meyitdən iyi gəlmir, yanıq hissi gəlmir. Bunun bir ət hissi olmalıdır. Bunun saç iyisi gəlmirsə, bu necə ola bilər? Siz düşünün, bir insan kimi bir məntiqlə düşünün, bu necə ola bilər? Demək, əvvəl yanmış olub da yəqin ki.